Dünən küləkdi yenə, Bakı xəzrisi çapqın edirdi, Kervan kəsən bədəvi kimi. Ağaclar əsirdi əsim əsim, Bugün hava sakitdi, Nə ünüm yetir sənə, nə səsim. Fikrindən yata bilmirəm, Nə qədər sualım var, Nə qədər gənəşiyim, Elə bir dar qəfəsdir, geniş evim. Yaz görüm, baş ağrın necədir, ürəyin necədir? Sakit gecədir, ay gəzir buludlar arxasında, Gah görünür, gah gizlənir, elə bil qəm çırağıdır. Haradasa bizdən uzaq, bizdən hündürdə hava seli buludları dağıdır. Buludlar axıb gedir, göy üzü təmizlənir. 14 günlük ay yayıb dənizə tellərini. İndi kimi sidir əllərini? Sən çox üşüyənsən axı, əllərin illa.